Aktrisa Pervin Abıyeva üzüne yeni estetik müdahale ettirir. Akşam Az haber verir ki, o badem göz trendine koşularak bu defa gözünün formasını değiştirir. Belə ki, göz dartma ameliyatı ettiren sənətçi ilk defa bu görünüşte Altın Kelebek'in partisine katılıb. Daha sonra Pervin'in Instagram'da paylaşımlarında onun estetik müdaxilə etdirməsi açıq aydın nəzərə çarpıb. Qeyd edək ki, bu müdaxilə gözün çöl küncündə kantus adlanan sahənin yuxarı doğru çəkərək yenidən şəkilləndirilmişdir. Həkimlər iddia edir ki, bu əməliyyatdan sonra gözlərdəki ifadə daha canlı, dinamik və təsir edici hala gəlir.